odur ki, Sahil Babayev, mən də daxil, yüzlərlə qazinin əlilliyi kəsibdi, şəxsən öz tapşırığı ilə. Sosial Müdafiə Nazirliyi tərəfindən əlillik dərəcələri ləğv edilən vətən müharibəsi qaziləri Türkiyənin Azərbaycandakı səfirliyi qarşısında toplaşaraq etiraz ediblər. Qazilər bunu antimilli addım kimi dəyərləndirib, Türkiyə dövlətindən məsələ ilə bağlı kömək istəyiblər. Bizim də səfirliyə müraciətimiz o idi ki, bizi canımızdan usandıran Sahil Babayevə görə biz ölkəmizi tərkləmək məcburiyyətində qalmışıq. Mən niyə və mənim timsalımda əziyyət çəkən qazilər Azərbaycan Respublikasının ərazi bütövlüyündən ötəri canların fəda elədikləri dövlətdən niyə imtina eləmək həddinə çatdırılır? Yollarla, həkim komissiyalarına, tapşırıqları ilə qazilərin əlilliyini kəsib. Mən 6 aydır, 6 aydır. Əlillik almaqdan ötəri sürünürəm. 6 aydır. Nə bir dövlət məmuru gəlib qapımı döyür, nə bir icra başçısı, nə bir deputat. Heç kim gəlib maraqlanmır ki, qardaş, sən niyə bu putqada yaşayırsan, niyə bu qarajda yaşayırsan? Nədir sənin problemin? Heç kim maraqlanmır. Canımı boğazıma yığıblar. Harada müraciət edirsən, yalandan başını sıxalayıb yola salır. Səndən başqa digər qazilər varmı ki? Dəyər 104-lə qazilərin əlilliyini kəsdilər. Biz keçən səfə Sosial Müdafiə Nazirliyinə gedəndə qazinin 3 barmağı kökündən yoxdur. 2 barmağı da yarıdan. Əlilliyini kəsiblər adamı. Deyirlər ki, sən yararlısan. Bu qədər ləyaqətsizlik, bu qədər şərəfsizlik olmaz. Niyə İmin Navoy Sahil Babayevə yaltaqlıq eləyənlərə, onu tərifləyənlərə medalda verirlər, evdə verirlər, maşında verirlər, əlillikdə verirlər. Şəxsən Sahil Babayev öz komandasından bircə Şücayət Əliyevin, Yusif Bələniyanının vasitəsilə düşmən Ermənistana mesaj verir ki, baxın budur, sizin əskərlərinizi öldürdüyünə görə Azərbaycan əskərlərinə, qazilərinə, şəhidalərinə divan tuturam. Bu mesajı ötürür Ermənistana. Niyə vermir bu cür qazilərin əlilini, onun da açıqlamasını verir. Deyirlər ki, Sosial Müdafiə Nazirliyini tərif eləyin, yaltaqlıq eləyin. Xüsusilə də Sahil Babayevin adını bir cümlədə 3-4 dəfə çəkin, tərif deyin, şənlə təriflər deyin, onun əlilini verək. Yüzlərlə Qasımov Ayaz kimi yaralanmış qazilərə əlilik verilib, maşın verilib, avtomobil verilib, ev verilib, hər bir imtiyazlarına təmin olunub. Onları böyük əksəriyyətində çıxıb Sahil Babayevi və onun yandaşlarını tərif edirlər. Həmsinin də Sahil Babayevin məlumatı var ki, kimlərə işgəncə verilməlidir, kimlərin haqqı kəsilməlidir, şəxs adamlara zülüm edilməlidir. Yalnız və yalnız olsa o vaxt verilir ki, Sahil Babayev, yenə deyirəm, təkrar edirəm, Sahil Babayevi və onun yandaşlarını tərif edib, onlara yaltaqlıq edib, şəninə xoş sözlər demək. Bugün gəlmişik Türk səfirinə, Türk səfirimiz yoxdur, Türkiyədədir, müraciət elədik. Dedilər, yazılı müraciət eləyin. Çox təəssüflər olsun ki, belə bicanə münasibət var. Bu bicanə münasibət göstərilməməlidir. Şəhid ailəsinə, qazisinə, veteranına bicanə göstərən məmurun qanında, südündə, genində problem var. Neynəmi? Yalvarmalıyım. Deməliyim, Sahil Babayev, yaxşı oğlansan, qəşəng adamsan, 96 min nəfər bir nəfər pensiyası kəsmişsən, 70 min nəfərin bir dəfə pensiyası kəsmişsən, bərk-bərkdə çıxıb deyirsiniz. Ondan sonra bir belə qazini burada süründürsən, 12.400 nəfərdən 1.400 nəfərinə qrup verirsən. Hansı əfəaliyyətdən danışaq burada? Mən bütün gün gedib əsəblərimi körləməliyəm orada. Mən psixoloji xəstə olan adamam mən. Mənim sol tərəfimin sinir yoxdur. Yoxlar, vermişəm, o sənəti özlərində verdim. Dedim, bax, özünüz, dedim, baş şeydə də dedim, prokurorda da dedim. Dedim, korrusiya araşdırırsınız. Gedin Sahil Babayev araşdırın. Gedin Sahil Babayevin tabiçiliyində ona işçiləri araşdırın. Oğru olurlar, korrupsiyonlar olurlar. Dedim, gəlin mənim sənətimi araşdırırsınız. Dedim, Müdafiə Nazirliyinin dedilər, poliklinikası sənətləri falan verir. Vallahi billahi yalan deyirlər. Elə ən şərəfsizi bunlarıymış. Şərəfsiz bunlardır. Özləri oğrudurlar, korrupsiyonlardır. Gözlərinə görsənə sənəti də elə bilər ki, cəmat pullanalıblar. Məni göndərir korrupsiya araşdırsın ki, bu korrupsiya faktı var, sənəti pullanalım. Şükür Allah'a, mən də üzüm ağ, alnım açıq, getdim araşdırdım, gətirdim sənətdə verdim özlərinə. Bu qədər. Mən xahiş edirəm, cənab prezidentdən, Mehriban xanımdan xahiş edirəm. Bizə siz deyirsiniz, çıxır orada görüşür prezident deyir, xanım deyir ki, qardaşlarım, nə yaxşı ki, sizin kimi qardaşlarım var. Gedirir Sosial Müdafiə Nazirliyinin nəzmində olan baş mütəqə Şücayət Əliyev deyir ki, biz şərəf və ləyaqətimizə sığışdırıb oğlumla mən qazi adını götürmürük. Belə çıxır ki, biz şərəfsizik, bizə qardaşım deyir prezident, onlar da həmin siz dediyizdən deyir. Belə çıxır da, nətər çıxır? Oğru məmuru 196 manat pulu verməkdən ötürü bütün nəsil əbəcdatı araşdırdılar, səs yazıları yayılıb hamısının ki, deyir, hamısına yazın ki, torpağı olmağı ehtimalı var. Ona görə ki, 196 manatı kəsilsin nədir, nədir. Onu araşdıra bilirsiniz əgər.
Şücaət Əliyevi, Sahil Babayevi araşdıra bilmirsiniz ki, bunların nəsli kimdir, əsli kimdir, harada işləyib, nə işlə məşğul olub? Bilmir. Deməli, onlar orada saxlayırlarsa, kimsə maraqlı qüvvə var orada ki, Şücaət Əliyevi otursun orada camaatın əsəbi ilə oynasın. Sahil Babayevi burada camaatın qanı ilə oynasın.